Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. 2-ci Qarabağ müharibəsinin 2 ili tamamlanır. Sabah ölkədə anın günü olacaq. Müharibədən sonraki 2 ildə Azərbaycan niyyətlərinin hamısına nail oldu mu? Mövzu ilə bağlı danışan Azad Demarkatlar Partiyasının sədri Sülhəddin Əkbər bəzi məqamlara toxunub. Mən üç tərəfli bəyanatın geniş təhlilini vermək niyyətində deyiləm, amma üç tərəfli bəyanata əsasən əldə olunan konkret razılaşmalar yerinə yetirilməyib. Çox təəssüf ki, ciddi problemlər hələ də qalmaqdadır. Birincisi, rusların sülh məramlı adı altında yenidən Azərbaycana qayıtması çox mənfi amildir. Təhlükəsizlik baxımından bütün mənfi təsirləri ilə birlikdə bu amil hələ də qalır. Bu amilin nəticəsidir ki, hələlik biz üç tərəfli bəyanatda, hətta rusların və ermənilərin də razılaşdığı məsələlərin bir çoxunun icrasına nail olmamışıq. Məsələn, Azərbaycan torpaqlarında hələ də erməni silahlı qüvvələrinin qalıqları var və təxribatlarını davam etdirirlər. Həmçinin tanınmamışdır defakto fəaliyyət göstərir. Zəngəzur dəhlizinin açılması da baş tutmayıb. İranın da bu məsələyə qoşulmasını nəzərə alsaq, Zəngəzur dəhlizi ətrafında mənfi geosiyasi, geostrateji və əlverişsiz durum yaranır. AST sədri deyib ki, Fransa, habelə ABŞ-la Azərbaycan arasındakı münasibətlərdə yeni mənfi inkişaf meyilləri yaranır. Hələlik Ermənistanla Azərbaycan arasında faktiki sülh danışıqları, eyni zamanda sərhədlərin delimitasiyası və demarkasiyası başlamayıb. İkinci Ağalı kəndinə qayıdışı çıxsaq, bu 2 il ərzində hələ də qaçqınlarımızı oraya qaytara bilməmişik. Artıq regionda baş verən proseslərə destruktiv rol oynayan Rusiya ilə yanaşı ABŞ, Fransa və İran da daxil olur. Müsbət tərəfə gəldikdə isə infrastruktur işlərinin görülməsi, yolların, körpülərin tikilməsi, dəmir yolunun çəkilməsi, beynəlxalq hava limanlarının salınması və Laçın dəhlizinə alternativ yolun çəkilməsinin sürətləndirilməsi və bunun həyata keçirilməsidir, deyə Sülhəddin Əkbər fikirlərini yekunlaşdırıb. Ermənilərin Sünik adlandırdığı bölgə Azərbaycanlıların Zəngəzur adlandırdığı bölgədir. Zəngəzur bölgəsi Azərbaycan-Ermənistan dövlət sərhədinin Laçın rayonu istiqamətindən Qubadlı və Zəngilana qədər Araz çayı sahilləri boyunca uzanan ərazidir. Laçın rayonu istiqamətindən isə Zəngəzur çox böyük əhəmiyyət kəsb edir. Ona görə də ermənilərin həmin əraziyə hərbi texnikaları dislokasiya etməsinin səbəbi məhz budur. Bu sözləri Yeni Sabah Azı açıqlamasında hərbi ekspert Ramil Məmmədli deyib. Hərbi analitik sosial şəbəkələrin erməni segmentində, habelə erməni kivlərində yayılan görüntülərdə erməni silahlı qüvvələrinin Qərbi Zəngəzur istiqamətində yeritdiyi ağır texnikalardan söz açıb. Ermənistan yaxşı anlayır ki, erməni tərəfinin təxribatları nəticəsində baş verə biləcək toqquşmalarda Ermənistanın qarşılayacağı reaksiya sonunda həmin istiqamətdə strateji mövqelərin itirilməsi ilə nəticələnə bilər. Bu tərəfdən də Ermənistan həmin ərazidə öz mövqelərini gücləndirməyə çalışır. O cümlədən hərbi texnikaları bölgəyə dislokasiya edir, əlavə edib. Mütəxəssis sözlərinə görə Azərbaycanın Laçın rayonundan Naxçıvanmurna bağlı olan Şahbuz rayonuna qədər olan məsafə 20 kilometrdən bir qədər çoxdur. Xəritədə də baxsaq, həmin o məsafə hiss olunur. Belə qənaətə gəlmək olar ki, Ermənistan hərbi rəhbərliyi başa düşür ki, Azərbaycanın həmin istiqamətdə atacağı addım Qərbi Zəngəzurun cənub hissəsinin vizual olaraq Azərbaycanın tam nəzarətə keçməsinə səbəb ola bilər ki, belə olan halda da mühasirə halqasının formalaşması mümkündür. Məmmədli vurğulayıb ki, Ermənistan faktiki olaraq qərbdəki dayaqları sayəsində Azərbaycanı münaqişənin həlli ilə bağlı köhnə danışıqlar formatına cəlb etməyə çalışır. Bu da ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların aparılmasıdır ki, buna da Azərbaycan razı deyil. Azərbaycan qalib tərəf kimi danışıqlar formatında yalnız və yalnız 10 noyabr 2020-ci il bəyanatından irəli gələn prosesi həyata keçirə bilər. Ermənistan öz öhdəliyini yerinə yetirmək məcburiyyətindədir. Bütün bu baş verənlər, habelə Ermənistanın hərbi manevrləri, əslində sülh müqaviləsindən yayınmaq və danışıqlar formatının ATƏT-in Minsk qrupu çərçivəsində aparılması səyidir. Bu isə Qərbin, başda ABŞ və Fransanın təşəbbüsüdür ki, Ermənistan həmin ölkələrə sığınaraq prosesi bu formada idarə etməyə çalışır. Azərbaycanla hərbi qarşıdurmaya gətirəcəyi gözlənilir ABŞ-Ermənistan birliyinin vədləri ABŞ-Ermənistanda mövcud hakimiyyəti qorumaq istəyirsə, bu ölkənin Rusiyanın orbitindən çıxmaq üçün strateji plan həyata keçirirsə, ilk növbədə Yerevanı Azərbaycanla sülh müqaviləsinin bağlanmasına sövq etməlidir.
Gündem AS xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə bildirib. Ekspert Abuşer-Mənistan əlaqələrinin Yerevanda ümidlər yaratdığını deyib. Əgər Vaşinqton Yerevana dəstək siyasəti və Rusiyaya qarşı 2-ci Gürcüstan ssenarisini tətbiq edəcəksə, müsbət nəticə olmayacaq. Ermənistanın təhlükəsizlik katibi Armin Qriqoryan Abuşa səfəridir. İki tərəfli yüksək səviyyədə səfərlərin təşkili Ermənistanda yeni ümidlər yaradır və Azərbaycanla hərbi qarşıdurmaya gətirəcəyi gözlənilir. Ermənistanın Azərbaycanla hərbi qarşıdurması isə bu ölkədə Rusiyanın mövqeyini getdikcə zəiflədəcək və bu hərbi qarşıdurma həm Moskvanın, həm də ABŞ maraqlarına xidmət edir. İtirən Ermənistan olacaq, qazanan isə Azərbaycan olacaq. Ekspert ABŞ-ın siyasətinin düzgün olmadığını ifadə edib. Bundan əlavə regionda sülh istiqamətində proses dayanır. Vaşinqtonun Ermənistan siyasəti heç də Azərbaycanla münasibətlərin normallaşması prosesinə xidmət etmir. İran rejimi etirazları yatırmaq məqsədi ilə iki istiqamətdə hərəkət edir. Öz tərəfdarlarını muzlu terrorçular və xaos yaradanlar adlandırdığı etirazçılara qarşı qaldırır. Terror aktları ssenarisini aktivləşdirir. Təbrizdə etirazların keçirildiyi bir neçə yerdə terror aktı hazırlığının qarşısı alınıb, terrorçular saxlanılıb. Kürdistan əyalətində ABŞ istehsalı olan 65 avtomat ələ keçirilib. Etirazların keçirildiyi müxtəlif şəhərlər haqda belə iddialar ortaya atılır. Rejim bununla etirazı xarici qüvvələrə bağlamaq və güc yolu ilə yatırmağa zəmin hazırlayır. İstisna deyil ki, aksiyalarda bombalar da partladılsın. O da istisna deyil ki, İranın iddia etdiyi terrorçuları bağlayacağı ölkələrdən biri Azərbaycan olsun. Xudafərin sərhəd zolağında iki terrorçunun saxlanıldığı iddiası belə zəminin hazırlandığını deməyə əsas verir. Və bununla həm etirazlara qarşı əməliyyatını həyata keçirməyə, həm də bölgədə terrorçu qruplaşmalar var iddiası ilə sərhəd dəyişikliyinə müdaxiləyə bəhanə yaradır. Bu ssenariyə qarşı indidən addımlar atılmalıdır. Misal üçün, rəsmi Bakı Xudafərin sərhəd zolağında saxlanıldığı deyilən iki terrorçu haqda iddianın əsasını Tehrandan tələb edə, məsələyə aydınlıq gətirə bilər. Pakistanın Bəlucistan əyalətində hərbi helikopter qəzaya uğrayıb. Axar AS xəbər verir ki, bu barədə Pakistan ordusu məlumat yayıb. Məlumata görə qəza nəticəsində ikisi mayor olmaqla 6 hərbiçi həlak olub. Ukrayna Silahlı Qüvvələri 13 yaşayış məntəqəsi ərazisində Rus ordusunun hücumlarını dəf edib. Kaim AS xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahının operativ məlumatında deyilir. Son sutka ərzində müdafiə qüvvələrinin bölmələri Spornoye, Solidar, Mayorsk, Bakhmut Podgorodnoye, Vyemke, Kürdyumovke, Zaytsevo, Novomikaylovke, Pervomayskoye, Kaminke, Perimoga və Pavlovke yaşayış məntəqələrində düşmənin hücumlarını dəf edib. Həmçinin Ukrayna Müdafiə Qüvvələrinin təyyarələri qarşı tərəfə 33 zərbə endirib. Düşmənin canlı qüvvə və hərbi texnikasının cəmləşdiyi 25 məntəqənin və zenit raket komplekslərinin 8 mövqeyi vurulub. Hava hücumundan müdafiə bölmələri bir Su-25 təyyarəsini, 1-8 helikopterini və 2 PUA məhv edib. Cari sutkada raket qoşunları və artilleriya, o cümlədən 6 komanda məntəqəsi, düşmənin canlı qüvvə və texnikasının cəmləşdiyi 12 ərazi, 2 zenit raket kompleksi, 3 ədəd raket qoşunları və artilleriya qurğusu, 6 sursat anbarı, eləcə də 9 ayrı vacib hədəf vurulub. Bu il sentyabrın 24-də Xerson şəhəri daxilindəki sənaye zonasının ərazisində düşmən texnikasının cəmləşdiyi ərazidə növbəti dəqiq zərbə təsdiqlənib, məlumatda deyilir.